44 gün ərzində görüntülərini təqdim etdiyimiz, düşməndən hərbi qənimət kimi götürülən texnikaları ələ keçirən hərbiçilərimiz barədə fərdi olaraq təbii ki, heç bir təsəvvürümüz yoxdur. Döyüşlərin heç də asan keçmədiyini, düşmənin 30 il boyunca istehkamlar qurduğu ciddi hazırlıq gördüyü pulsuz, pararsız olsa belə havadarlarının sayəsində hər cür silah və texnika ilə təmin edildiyini yaxşı bilirik. Xüsusən vətən müharibəsinin ən şiddətli dövrü hesab edilən ilk günlərində Cəbrayıl Füzuli istiqamətində düşməni meydandan qovmaq heç də asan olmadı. Elə həmin döyüşlərdə ermənilərə məxsus çox sayda hərbi texnikanı ələ keçirən, şəhid olacağı yaşını əvvəlcədən deyən qərərgah rəisinin ailəsində olub əməkdaşlarımız. Xatirələri nə qədər ürək sızlatsa da qürur yaşadır insana. Axırda mənə deyirdi ki, mənlə o qədər xəyallar qurma. Mən o qədər yaşamayacağım. Mən ondan heç nə gözləmirdim. Mən onu özüm istəyirdim. 1984-cü ildə uzun ömürlər diyarı Lerişdə dünyaya gələn, vətən təəssübü ilə böyüyüb hərbi akademiyada təhsil alan, rütbə alaraq 18 illik hərbiçi həyatını cəbhə zonasında keçirən mayor Ramil Ağayev. Dayını cəbhə bölgəsində olub bunu. 6 il Murov dağında xidmət edib. Ən çətin vaxtlar o vaxtlar olub. Amma deyirdi ki, narahat olmayın, mənim işim budur. Özüm seçmişəm. Bilirdi ki, Azərbaycan müharibə şəraitindədir. Buna görə ki, özü seçmişdi, özü də getdi, könüllü olaraq müharibədə də özü iştirak necə lazımdır eləmişdi. Tez-tez danışırdı. Amma hamıya da ürək dirək verirdi ki, narahat olmayın. Qətinmənlə narahat olmayın. Çox arxançılıqla danışırdı. Daimə də deyirdi ki, qələbə bizdədir. Divizyon qərərgah rəisi vəzifəsində xidmət göstərən Ramil Ağayev, aprel döyüşlərindəki şücaətinə görə fəxr adlara və medallara layiq görülməklə yanaşı, vaxtından əvvəl mayor rütbəsi alır. 4 il sonra başlayan vətən müharibəsində igidliyi ilə fərqlənən mayor Cəbrayıl Füzuli istiqamətində gedən döyüşlərdə düşmənin 12 tankını və xeyli sayda hərbi texnikasını şəxsən öz ələ keçirir. Şəhidlik zirvəsinə də elə həmin vaxtda yüksəlir. Ələ keçirilən qənimətləri gətirərkən düşmənin hədəfinə tuş gəlir. Ramil şəhid olan vaxtı üstündən götürülüb bu qurulu qoşunda. Görürsünüz, torpağı da var üstündə. Bax, belə qəlpələr bu parçalara bölüb. Burada da Ramilin qanları var. Şəhid olanda üstündən götürüblər, gətiriblər. Burada da paqonu var. Paqonun biri yoxdur. Dağılmış vəziyyətdə olub. Deyə görürsünüz, üstündə torpağı var. Bunu da üstündən götürüb veriblər mənə. Həyat yoldaşının şəhidlik arzusundan danışan Sevil xanım deyir ki, Ramilin bu mərtəbəyə hansı yaşda yüksələcəyi ilə bağlı dediyi düz çıxdı. 15 illik evlilik həyatımızda dəfələrlə mənə deyib ki, mən 35 yaşımda şəhid olacam. Çox o qədər şəhidliyi arzulayırdı ki, özünə olduqca. Uşaqların gələcəyi ilə bağlı oturub xəyallar quranda, belə olar, belə eləyərik, belə oxudurarıq, razılaşırdı məndən. Deyirdi ki, baş üstə, yaxşı. Sən necə istəyirsən, elə olsun. Axırda mənə deyirdi ki, mənlə o qədər xəyallar qurma. Mən o qədər yaşamayacağım. Yenə də sözün sonunda olurdu ki, mən 35 yaşımda şəhid olacağım. Liftə minəndə, liftin qapısı bağlananda, arxaya çevrildi, dedi ki, mənə bir şey olsa uşaqlar sənə əmanət. Atam müharibədə olanda biz atamla danışarkən, mən sinifdə sinif komadı almışdım, mənə sinif komadı vermişdilər. Bunu atama deyəndə, atam mənə demişdi ki, buradan gələndən sonra sənə hədiyə alacağım. Ala bilmədi amma mən ondan heç nə gözləmirdim, mən onu özüm istəyirdim. Mən atamdan həmişə fəxrənəmişəm, indi də yenə də fəxr edirəm atama. O bizim hər istəyimizə, hər arzumuzu həyata keçirmişdi. İndi də mən onun hər arzusunu, hər istəyini həyata keçirdəcəm. Atam işdə orada olanda bizə deyirdi, sizə nə istəsə gətirəcəm. Sizə nə istəsəz onu eləyəcəm. Amma eləyə bilmədi. Amma mən ondan heç nə istəmirdim. Mən istəyirdim özü gəlsin.
Ramil hamşı özünü öndə gedərdi. Deyirdi, əskərlər onunla balaca olmağına baxmadı, qoymazdı. Hamısının özünü arxada saxlayırdı əskərlər, özü qabağa gedərdi. Yani, özünüzdən siz ehtiyatlı olun, özünüzü siz qoruyun. Mən də ona deyirdim, özünü çox qoruyunam. Sənə bizə lazımsan, uşaqlarım var. Ramil öz uşaqlarını atasız saxladı, amma vətənsiz saxlamadı. Yüzlərlə ermənini şəxsən özü məhv edən, döyüş meydanda düşmənin canına vəlvələ salan topçu mayor öz vəsiyyəti ilə doğulub boya başa çatdığı Leriş rayonunda torpağa tapşırılıb. Allah cəm şəhidlərimizə hamısına rəhmət eləsin. Doldu! Atəş! Doldu! Atəş! Doldu! Atəş! Ağa! Al!